özlərini İsrail hesablamaq, ya Musayilə gətirilənlər üçün insanlar əsər alamaq yoxdur. Yəni, elə məni başa düşdüm. Əyindəki dövrdə. Yoxsa var? Yox, əsər alamı yox, nisbətdən gedir söhbət. Yəni, məsələn, bu gün... Yəni, Quranda ayə də var ki, xristiyanlar, yahudilər, səbiyilər də... Hal hazır ki dönəmdə artıq bir hal ola bilər, bir hal ola bilər. O da Allah bilir, var ya yoxdur. Necə? Qardaş yaxşı sual verdi. O, yəni bu gün elə xristiyan yahudi ola bilərmi ki, cənnətə girsin? Yəni yahudi xristiyan olaraq da. Bu bir dənə hal ola bilər. O da istisna Allahu a'lam. Belə bir şey var ya yoxdur. Yəni ola bilər ki, doğrudan da bir belə deyək də, haradasa bir qəbilə olar xristiyanlar, onlara ümumiyyətlə İslam çatmıyor. Və ola bilərəz qəbilə deməyək, haradasa bir xristiyan yaşayır, ümumiyyətlə İslam barədə heç nə eşitməyib. Muhammed sallallahu aleyhi ve sellem adını eşitməyib. Yəni, belə olsa, Allahu ələm, bəlkə də onun, alimlər də deyiblər ki, qiyamət günü o adam imtihan olunacaq. Niyə? Çünki o, əslində, hətta yəni öz xristiyanlığına sadiq qalsa belə fərz eləyək ki, mömin xristiyandır. Həqiqi nəsranilik üzərində deyil axı. Hətta o, onu qurtarsın. Ona görə ən azından, əgər doğrudan da belə olsa, qiyamət günü imtihan olunacaq. Ayə var axı, xristiyanlarla cənətçilməsində 9 mayıq. Ya aydındır bu ümumi hökmüdür. Biz istisnan deyirik. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem Səhih Müslimdə gəlir ki, Yahudi və Nəsranilərdən kim mənim adımı eşidə və mənə iman etməsə yeri cəhənnəmdədir. İndi o ayı var, onlardan qadınları və onların kəsdikləri halal. O hökmlər qalıb, onlar hamısı qalıb. Hamısı qalıb. Onları axtarıb tapmalıyıq o sənə təşkil. O bilirsiniz necədir? O elə bil ki, Allah subhanahu və təala hamısı kafirdir. Yəni, əhli kitab, qeyri-əhli kitab. Hamısı kafirdir. Qiyamət günü hamısının hökmü eynidir. Sadəcə olaraq, o, Allah Azza və Cəllə kitab əhlini, yahudi və xristiyanları kitab əhli olduqlarına görə müşriklərdən ayırıb. Burada da hikmət var. Qardaşlar, yahudilər və xristiyanlar nə qədər kafir olsa da, onları heç vaxt, kitab əhli olmayan, məsələn, bugün Çində, Yaponiyada, Koreyada olanlar var, məsələn, onlarla müqayisə edə bilmirsən. Və İslam ona görə onları ayırıb bəzi əhkamlarda. Məsələn, salam. Məsələn, yahudi xristiyan salam versə, salamını ala bilirsən. Yahudi xristiyanın kəsdiyini yeyə bilirsən. Məsələn, Səhih Buxarıdə, Ayşə anamızın rəvayət elədiyi hədisdə nəql olunur ki, Ayşə anamız buyurur ki, bəzi sahabələr gəlirlər Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına və deyirlər ki, Mədinənin kənarından bizə məsələ ətlər gəlir, o yemək məsələsi və o hədisin şərhində də alimlər deyirlər ki, yəni böyük ehtimalın orada söhbət yahudilərdən gedir, çünki Mədinənin kənarında əsasən yahudilər idi və sahabələr deyirlər ki, ya Rasulullah, biz bilmirik ki, onlar deməli, Allahın adını zikr ediblər ya yox, çünki qurban kəsmədimizə qiblə şərt deyil. Amma Allahın adını zikr etmək şərtdir axı. Allah Rasulü deyir ki, Bismillah deyib yeyin. Yəni, onları yükləmir. Aydındır. Onları yükləmir. Bu barədə geniş dərsim var. Yəni, o barədə orada faydalı şeylər zikirləmişəm. Yəni, bu elə bil ki, dinin bizə rahatlığıdır. Bu, Allahın bizə sədəqəsidir. Biz bunu qəbul etməliyik. Və Rasul sallallahu aleyhi və sələm onlara əmirləmir ki, necə Şeyx bin Baz deyir. Deyir, əmirləmir ki, ged araşdır. Amma edə bilərdi. Çünki daim onlara gəlirdi axı. Deyə bilərdi ki, gedin, araşdırın, dəqiqləşdirin, baxın, Allahın adını zikr edirlər, etmirlər. Yox, zahirən götürdü ki, bunlara əgər əhli kitabdırsa, hətta deməli, Allahın adını zikr edib etməmələrini bilməsən belə yeyə bilərsən. Amma görsən ki, bir əhli kitab Allahın adını zikr etmədən kəsirsə və ya İsa'nın adını zikr edərək kəsirsə, bunda alimlər ixtilaf edirlər və səhih də budur ki, deməli, yeyilməli deyil, əgər öz gözündə görsən, istisnalı. Deyəcəksən, alimlər nə ixtilaf edib? Sadəcə olaraq, bəzi alimlər olublar, qədim alimlərdən, məsələn, Abdurrahman Avzayi, deyib ki, hətta İsa'nın adını çəksə də yeyə bilərsən. Çünki Allah subhanətə icazə edib, bu batildir, şək yoxdur. Sadəcə olaraq, o ayəyə görə. Çəkinmək məsələsində yaxşı olar. Məsələn, bu tüfəsində... İndiki vaxtda da şey... Deyil, danatıdır. Amma gələk yemirsən, deyilsin, xıs qalasın, nə bilim? Çəkinmək məsələsi belədir ki, xamur yiyirsən, xamur yiyirsən. Çəkinmək məsələsi belədir ki, o məsələdə
yəni yəhudi, xristian və özünü İslam'a nisbət edən, namaz qılmayan, məsələn, dinini yaşamayan müsəlman arasında ola bilsin bəlkə də hardasa nisbətdə fərq olsa da, ola bilsin bəzi hallarda heç o da fərq olmur. Amma çəkinmək məsələsi belədir ki, çəkinə bilərsən, sadəcə bunu qayda kimi qoya bilmərsən. Başqalarına bunu, yəni necə deyim sənə, yəni qayda kimi qoya bilmərsən. Çünki şəriətdə qayda nədir? Bu halaldır. Bu icazəlidir. Amma istəmirsən yemək, Çox məsələ deməsə də, adını nə qoyub çəkinirsən? Mən onu deyirəm. Bu məsələ, adını nə qoyub çəkinirsən? Dəlil nədir ki, siz çəkinə bilərsən? Amma məsələn, deyirsən, pisdə, orada deyirsən, məsələn, zahsızlar, orada deyir ki, donatindən düşün. Deyirəm, deyir ki, bismillət deyin. Aydın mı? Sizə pisdə, misal üçün, donatindir, bismillət. Mən sənə dedim axı, mən sənə dedim ki, sən yiyə bilərsən. Amma bir adam deyir ki, mən çəkinirəm, yemirəm. Çəkinə bilər, çəkinə bilər. Ehtiyat edir. Yox, yox. Yəni burada kimsə sadəcə ad qoya bilmərsən. Onda sən deyə bilərsən ki, məsələn, ehtiyat edir, çəkinir. Məsələn, nə mənada ehtiyat edir? Məsələn, deyə bilər ki, tutaq ki, bəzi alimlər deyiblər. Məsələn, deyə bilər ki, indiki xristianlar, indiki yahudilər əvvəlki əhli kitab kimi deyil. Əvvəlki Allah Rəsulunun zamanında əhli kitab dinlərinə əməl edirdi. Onlar Allahın adını zikr edirdilər. Bugünkü əhli kitab əməl etmir. Yəni əksəriyyət olan budur. Hə, bu babdan ehtiyat edir. Edə bilər, amma qayda kimi qoya bilmək. Çünki əslində bu söz özü var, ha, məqbul söz deyil. Çünki bu ayə ki var, ayə, hansı ki yahudi kitab əhli var, bunun hökmü qiyamətə cən baqidir, qalır. Nəsx olunmuyub. Yəni, bugün sən kitab əhlindən kiminləsə evlənə bilərsən, o sual. Yəni, halal haram başqa şeydir, əxi. Kiminsə ehtiyat etməsi başqa şeydir. İndi biz yemək məsələsini deyirik, evlilik məsələsini də gətirə bilərik. Sən bugün ged, Nə qədər alimdən soruş, heç kəs sənə məsləhət görməyəcək. Şeyx Albani, məsələn, kasetlərində danışır, dostum da, bu məsələlərdə yeri gəlsə, Şeyx Albani bu məsələlərdə xuluf edənlərə daima rədd verməsi ilə məruf olan alimdir, amma görürsən ki, nikah babında heç vaxt məsləhət görmür. O şəri hökmü bilmir və ya deyir ki, belə bir hökm yoxdur və ya deyir, haramdır. Yox, ehtiyat babından. Deyir, çünki sabah sənin uşaqlarının tərbiyəsini qoruyacaq. Çünki o səninlə ailə quranda öz dinində qala bilir axı. Sabah uşaqlarını tərbiyələndirəcək öz dini üzərində. Bunun adı nədir? Ehtiyat deyə yox. Ehtiyatdır. Amma şəriətin hökmü qalır. Necə? Sən ehtiyat etdin, çəkindin. Hə? Və başqa qardaşlara da məsləhət gördün ki, qardaş, ondan sonra get bir müsəlman bacı ilə evlən, ibadət əhli, hə? Hətta övladların üçün tərbiyə verəcək, yaxşı müəllim olsun, ana olsun. Bunu edə bilərsən özün və nəsihət. Amma hökm olaraq deyə bilərsən, haramdır. Deyə bilərsən, Yox, çünki Allahın halal etdiyini haram etmək heç kəsin öhdəliyində deyil və qiyamət gününəcəndə bu hökmlər öz qüvvəsindədir. İxtiyarımız varmı ki, məsəl üçün, bitirəcəyik inşallah, ixtiyarımız varmı ki, məsəl üçün, tam ki, aramızdan biri ət yeməsə, ondan qəsdini soruşaq. Soruşa bilərikmi ki, yəni ki, adını nə qoyun? Yox, ehtiyac yoxdur. Elə şeylərdə xırdasılıq eləməyə ehtiyac yoxdur. Çünki, üzr istəyirəm qardaşlar, çünki insanın əqidəsi, insanın mənhəci, haqq üzərində olub-olmaması, bunu ölçülmür. Əgər doğrudan da onun problemləri varsa, onsa problemləri var, ət yedi yemədi. Problem buradadır, qəlibdə, əqidədə. Bu adi fikri bir məsələdir. Bu adi fikri bir məsələdir. Onda doğrudan da problem varsa əqidəsində, o onsa zahirdə özünü cürbəcür formada üzə çıxaracaq. Ət olmur, nə olur olsun. Bu başqa məsələdir. Amma mücərrəd olur, qardaşdır, əlhəm də əhlüsünə əqidəsi üzərindədir. Bu insan, yəni, heç bir problemi yoxdur bu adamın. Sadəcə bu məsələdə ehtiyat eləyir. Mənim nə işimə gedib ondan mən hökmünü soruşum və nəsə edim. Və bəzi ədəb bağları var ki, ona əməl olunmalıdır. O da nə? Onu qeyd eləmək vacibdir, qardaşlar. Məsələn, mən tutaq ki, bu məsələdə ehtiyat eləyirəm. Bu məsələdə ehtiyat eləyirəm. Baxıram, məsələn, bir qardaş heyvan kəsəndə və deyirəm ki, bir qardaş ibadət əhli, məsələn, deməli, qurban kəsir, qəssabdır, xeyri ona verirəm, misal üçün. İndi sabah mən gəlmişəm bu qardaşın evinə. Bu qardaş belə davranmır. İndi sabah mən qardaşın evinə qonaq gəlirəm, qardaş qabağıma yemək qoyur, yemək ətdir. Mən bundan soruşmalıyammı, soruşa bilərəmmi, ədəbdəndirmi ki, ki, qardaş, bunu hardan almışsan, kim kəsib, çünki özüm ehtiyat edəm, xeyr, ədəbdən deyil. Ona qədər İmam Əhmədin Musnədində hədisdə gəlir ki, qardaşın süfrəsində oturduğun, yediyindən ye və içdiyindən də iç, bu barədə ondan heç nə soruşma. Bu, Allah subhanət hala bizə lütfüdür. Bu, Allah subhanət hala bizə lütfüdür, genişliyi bunu daraltmayın. Ona görə, deməli,
əvvəllər biz bilirik ki, bu namazlar ki var idi, namazlar. Namazlar 4 rükətli namazlar. Yəni bütün namazlar 2 rükət qılınırdı. Namazlar əvvəl 2 rükət qılınırdı, sonra artırıldı. Zöhr, əsr, işə 4 rükətdə, məğrib 3 rükətdə. Və deməli və lakin sahabələr döyüş zamanı qorxu, təhlükə olanda namazları qısaldırdı. Bu da səfərə görə yox, səfər olmasın. Bu döyüşə xasdır. Qorxu namazı deyirlər buna. Döyüşə xasdır, döyüş. Yəni səfərlə əlaqəli deyil ha. Ola bilər ki, şəhərin içərisində kafirlər gəlsin, müharibə olsun. Buna deyirlər salatul xov, qorxu namazı. Quranda da zikr olunub, sünnədə də qısaldır. Namaz qısalır. 2 rükət qılırsan, 4 rükətli olanlar. Amma qorxu aradan getsə, əminəmanlığa çıxsan, namazı tam qılırsan, yoxsa tam qılırsan da, bu ayədir. Bu ayədir və sonra Peyğəmbər sallallahu aleyhi və sələm buna əlavə olaraq sahabələrə icazə verdi ki, səfərə çıxanda da namazları qısalda bilərsiniz. Ömər ibn Xattab gəldi, dedi ki, ey Allahın Rasulu, biz səfərə çıxırıq, namazları qısaldırıq. Amma əminəmanlıqdayıq axı, qorxu yoxdur, yəni ona qiyas elədi, ayrı-ayrı şeylərdir. Yəni əminəmanlıqdayıqsa, heç bir təhlükə yox, heç bir çətinlik yox, yəni elə 2 rükət qılmayaq da, qoy elə 4 rükət olsun. Allah Rasulu nə deyir? Deyir, ey Ömər, bu Allahın sizə olan sədəqəsidir, Allahın sədəqəsini qəbul edin. Aydındır. Yəni, lazım deyil. Ona görə Allah Subhanahu taala buyurur ki, hələ kəl mutanəddiun. Allah Rəsulü buyurur ki, həlak oldu dində xırdasılıq edən. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, bu ümmətin ən şərli olanları o kəslərdir ki, Allah bir məsələ barəsində hökm bildirmir və ya bir məsələ barəsində qapını geniş tutur. Hədsin, yəni mənası budur. Və kimsə gəlir, o məsələ ilə əlaqəli xırdasılıq edir. Başlayır xırda-xırda suallar verməyə və onun səbəbi ilə o məsələ haram olur. Və bu insan məxluqatın ən şərli olanlarındandır. Niyə? Allahın açdığı geniş qapını bağlayır. Bu Allahın sünnətidir. Ona da fikir ver, Allah subhanətə Allah yahudilərə nə demişdi? Demişdi ki, buzov kəsin. Götürüb bir dənə inəyi kəs də Allah əmr edib. Onlar nə edilər? Xırdasılıq elədilər. Dedilər ki, vəsfi nədir? Sənə vəsfi lazımdır. Yaşı nədir? Rəngi nədir? Onlar da hər dəfə soruşanda fikir versiniz, Allah subhanətələ çətinləşdirirdi. Onlar hər dəfə, indi belə zahirən baxsaq, neynirdilər ki? Dəqiqləşdirirdilərdi. Yəni, bunlar məsələn, belə zahirən baxanda, yəni özlərində bəhanə var ki, biz Allahın əmrini yerinə yetirmədə, yəni dəqiqliyi xoşlayırıq. Amma Allah sənə bunu əmr etməyib, bax, Allah sənə bunu əmr edib ki, götür, inək kəs, başqa şey deməyib. Başqa şey deməyibsə, olduq ki, nə icra elə. Onlar başladılar xırdasılıq eləməyə, hər dəfə bir sual verməyə və Allah subhanət hala da onlar hər dəfə sual verdikcə, onlar üçün nə edirdi? Çətinləşdirirdi. Və bu da dinin qayələrindən deyil, şəriətdə məqasudu şəraiyyə deyilən bir şey var, şəriətin məqsədləri. Şəriətin məqsədlərindən birisi, necə hədisdə gəlir, asanlaşdırın, çətinləşdirməyin. Allah subhanət hala buyurur ki, Allah sizin üçün çətinliyi yox, asanlıq istəyir. Ona görə o şeydə ki, şəriət genişliyi qoyub, onu daraltmaq lazım deyil.